Hər vaxtınız xeyir olsun YouTube kanalı izləyicilərim. Bugün mən sizə Abşeron rayonu Məhəmmədli qəsəbəsində gözəl bir yerində Araz marketə yola yaxın şəxsi bir ev satışa çıxıb. Evin qiyməti 120 manatdır. Sənəd evində torpağında kupçasıdır. İpotekaya yararlıdır. Mərkəzləşdirilmiş kanalizasiya sistemi daimidir. Şəxsi özünə tikilmiş evdir. Rahatlıqla da həyətinə bir 3-4 dənə maşın girər. Bax belə həyətində dekorativ ağaclar əkilib, bisetkası var. Kürsülü və padvallı evdir. Quru yerdir, nəmişliyi olmayan yerdir. Və evin belə terasıdır. Mətbəxdən terasa çıxışı var. Keçək evin içərisini sizə təqdim etməyə. Polu laminat 3 otaq. İstilik sistemi kombi aparatı quraşdırılıb. Sağda mətbəx mebeli yığılıb hazır. İsti pol pişik də hədiyyədir. Qəşəng pişikdir. Sağda sanitar qovşağı yerləşir, aksesuarlar da quraşdırılıb hazır vəziyyətdədir. Sağda bir yataq otağıdır. İstilik sistemi kombi aparatı quraşdırılıb, solda ikinci yataq otağıdır. 3 otaq olmağına baxmayaraq 4 otaq razmerindədir. Səliqəli evdir, sənədlər tam qaydasındadır, kupçası var və evin qonaq otağıdır. Təcili satılır sənəd, kupça paket. Qiymət 120 min manata deyilir. Endirim olunacaq səhifəmdən gələn alıcıya. Tələsin qalan ev deyil.